Xəbərə keçməmişdən əvvəl biz Xəbər kanalına abunə olaraq like edin. Öncədən hər birinizə təşəkkür edirik. Qarabağdakı erməni terrorçuların rəhbəri Araik Hartutyunyan Azərbaycan ordusu ilə üzbəüz mövqelərdə yerləşdirilmiş qanunsuz silahlı dəstələrin fəaliyyətini gücləndirmək üçün əlavə tədbirlər gördüklərini bəyan edib. Şamaz Info xəbər verir ki, o, bugünkü açıqlamasında təmas xəttində təkcə qondarma müdafiə ordusunu deyil, həmçinin yerli sakinlərin də imkanlarından istifadə edəcəklərini deyib. Hartutyunyan bildirib ki, Qarabağda qəbul etdikləri qanuna əsasən bundan sonra təmas xətti boyunca yerləşən kəndlərin sakinləri sərbəst şəkildə silah əldə edə və gəzdirə biləcək. Bundan başqa həmin kəndlərdə hüquq mühafizə orqanları əməkdaşlarının sayı artırılacaq. Onların da əksəriyyəti ilə həmin kəndlərin sakinləri olacaqlar. Bu məqsədlə kənd sakinlərinə müraciət edən terrorçu başı bu işlərdə çalışmaq istəyənlərin qondama Milli Təhlükəsizlik Xidmətinə müraciət etməsini istəyib. Hartutyunyan bildirib ki, indiyə qədər Azərbaycan ordusu ilə üzbəüz mövqelərdə möhkəmlənmək üçün çoxlu işlər görüblər. Bu istiqamətdə çoxlu işlər görmüşük. Hazırda ordumuz bütün riskləri önləmək üçün tam hazırdır. O sonda deyib ki, Qarabağdakı separatçılar bölgədə müxtəlif təhlükəsizlik risklərinin qarşısını alması və aradan qaldırılması üçün Rusiya sülhməramlıları ilə gündəlik əməkdaşlıq edirlər. Müxtəlif səylərlə biz öz təhlükəsizlik imkanlarımızdan və Rusiya sülhməramlı qoşunlarının verdiyi hərbi siyasi təminatlardan istifadə edərək əhalimizin təhlükəsizlik səviyyəsini davamlı olaraq artırmaq üçün əlimizdən gələni edəcəyik.